Bir şey dediniz mi ki mesela bizim efirde köy zavodun nümayəndəsi danışdı. Adam İlham Seydəliyev. Seydəliyev, bəli. Açıq şəkildə etiraf elədi ki, yer gəlmişsə deyim ki, o zavodun rəsmi rəhbəri də Fuad Seydəliyevdir. Soyadları deyəsən özün dediyin görə təsadüfən oxşardı. Dedi ki, qohumluq əlaqələri yoxdur. İlham Seydəliyev dedi ki, daha doğrusu Bəli. etiraf elədi ki, gələn adamların Belarusiyadan savadları olmayıb, kifayət olmayıb. Onlara hətta zavodun əməkdaşı siz yox, yox bir başqa adam dərs deyib. Düzdür mü? Bəli, Ona bəli. Elə bir söz deyim. Bəli. o dərs deyən adı nə idi? Olar mı Qurban bəy? Mən onun mən Fuad Fuad yox. İlham Seydəliyevin niyyətini məntiqlə izah edim ki, o nə eləmək istəyirdi? Yo, bir dəqiqə, bir də onu siz eləyərsiniz. Mən istəyirəm buradan general Panos eşitsin. Bayev. Panos Bayev. Panos Bayev. Deməli, Panos Bayev dərs Bəli. deyibdir. Bunu etiraf elədi şəxsən Göy Zavodun nümayəndəsi, Bəli. işçisi İlham Seydəliyev. Cənab general, adam dedi ki, Panos Bayev Belarusdan gələn mütəxəssislərə dərs deyib. Bu bir, bu deməkdir ki, mütəxəssis gəlməyib orada. Zavodu mütəxəssis olmuyor onlar. İkincisi, İlham Seydəliyev etiraf elədi ki, biz sadəcə lisenziya almaq üçün bunu eləməliydik. Formal olaraq gözə kim gəlməliydi? Güya zavod. Güya ha baxın. Güya zavod adam göndərib, nəyib. Sadəcə lisenziya almaq üçün. Lisans almak. Konuşuram. Özel bir şirkətin lisenziya alması üçün mənim müdafiə nazirliyim niyə milyonlarla pul xərcləməlidir? Eğer bunların evvelce lisenziyası yoksa Cənab General, bu zavodun evvelce lisenziyası yoksa bunları təmir eləməyə, onda o necə o müqavirə iştirak edir? Hansı simada, hansı statusla? Bunlar hamısı şübhəli şeylərdir. Üçüncüsü, müqavilə məbləği görülən real işe uyğundur yoksa yok? Böyle tersine, görülən iş müqavilə məbləğine uyğundur yoksa yok? Bunlar araştırılmalıdır, mütləq araştırılmalıdır. Bu pul, Cənab General, nə sizin şəxsi pulunuzdur, nə də Zakir Həsənovun, nə mənim, nə də Mayor Səbuh Abdullayevin. Bu, Azərbaycan xalqının əli qabarlı vətəndaşının puludur. Onun hər qəpini xərcləyəndə üstündə əsmək lazımdır. Ümid edirəm ki, mənə başa düşərsiniz. Nə dedi bu barədə? Olar, bizim bu barədə də söhbətimiz oldu Qurban bəy. Deməli bu necə bir şeydir? Mən açığı deyirəm. Mən çünki o birisi verilişlərimizdə çox gərgin idi hər şey. Yəni ilk anlar idi ki, hamısı hələ oradan buradan. Mənə də təzyiqlər, nə mənə təzyiqlər var idi. İnsan psixologiyasıdır. Baxırsan ki, şey, amma ki mən onu izah eləmək istəyirəm buradan ki. Baxın, bizdə o Zenit raket kompleksi Sovet vaxtından, Sovetin vaxtından qaldı. Yəni onu heç ki, sən onu burada özün də təmir eləsən, heç kim səni, o, nə ümumiyyətlə kontrakt pozulur, nə bir şey. Bir var ki, yeni kompleksdə almışsan, bu ümumiyyətlə garantiyadan çıxar birdən ona nəsə eləsən. Bir də var bu kompleks səndə Sovetin vaxtından var. Bu kompleksi sən özün də təmir eləsən, heç kim sənin ixtiyarı yoxdur, heç mənasız da onu ki, kimsə sənə ümumiyyətlə deyək ki, bunu sən özün niyə təmir elədin. Dünyanın Liboy ölkəsində bir şey ki, İranda S-200 Zenit raket kompleksi var idi. İran onu, o biyağları dediğim aksilit ilməti qarışqa var, hansı ki bunlar ilməti maye yanacaqdı. O maye yanacaqların istehsalını Rusiya Federasiyası artıq bıraxmadığına görə bunlar onu ilməti quru yanacaqla əvəz elədilər və onu artıq ilməti barıtlı şeylərlə, mühərriklərlə hazırladılar. Hə, Rusiya onda ilməti desin ki, S-200-ü maye yanacaqdan, barıt yanacaqdan kəsirdiyinə görə S-200-ü ona nə deyə bilər ki, onu nə vaxt satıb, özü bilər ondan sonra həmin kompleksi nə istəsə eləyə bilər. Belarusiyanın bura müdaxiləsi, o lisenziyasız adı, o İlham Seydəliyev ümumiyyətlə orada başı danışdığı ümumiyyətlə cəfəngiyat bir şeydir. Onlar hamısı yəni hara xidmət edirlər, özləri çox əla bilirlər. Bu Zenit raket kompleksi çoxdan çıxıb. Məsələn deyirəm, yeni alınan Zenit raket kompleksinə biz müdaxilə etsəydik, artıq onu zavod, bəli, xarici zavod, bəli, deyərdi ki, siz bizdən aldığınız Zenit raket kompleksini özünüz təmir etdiyinizə görə, açdığınıza görə, özünüz nə elədiyinizə görə lisenziyanız olmaya
garantiyadan çıxır və biz bir daha sizə silah satmayacağıq. Bir də, yəni bunlar hamısı şeylərdə, müqavilələrdə qeyd olunur. Amma o 125 Zenit raket kompleksinin müqaviləsini bağlayanların heç bir həyatda yoxdur. İstərmədi şeydə mi? Bir dəqiqə icazə verin burada bir şey mən hüquqi baxımdan izah edeyim. Tamaşaçılarım üçün də bəlli olsun bir şey. Bu nə deməkdir? Garantiya müddətində mütləq zavodun nümayəndəsi gəlib ona baxmalıdır. Dünyada əsən vətənlər, hər yerdə eyni qanunda onu biləsiniz. Əgər bir məmulatın təminat müddəti, garantiya müddəti varsa, o deməkdir ki, həmin müddət ərzində o mal xarab olsa, sıradan nasazlıq əməliyyəsi, sıradan çıxsa, onu təmir eləmək, nöqsan aradan qaldırmaq yalnız satıcının vəzifəsidir, düzəldənin vəzifəsidir. Nəyə görə deyir ki, bu müddət ərzində özü müdaxilə etmə? Əgər özü müdaxilə edəcəksənsə, o təminat öhdəlikləri var, qarantiya öhdəlikləri. Bu içir, aradan qalxır. Və sələn, deyək ki, mən sənə bir maşını satmışam, 3 il onun qarantiyası var. Sən o düzgün istifadə eləməmsən. Aparıb vurmuşsan divara. Misal üçün deyirəm, ha. Ona mən gəlib baxma, eləm bu üçün müddətini öhdəliyim var axı. Mən məyənəşdim eləyəm ki, bu nöqsan mənimdir, yoxsa sənindir. Bu nöqsan məndən mi qaynaqlanır, yox səndən mi qaynaqlanır? Sonradan vurulan ziyandı bu. Mən onu məyənəşdim eləyəm. Sən buna imkan vermirsən, özün onu düzəldirsən, neynirsən və vurub bu dəfə beyinlə körlüyürsən maşını. Mən artıq onun məsuliyyət daşımıram. Bitti. Yəni bu müqavilədə problem ondadır. Əgər mən almışam 20-30 bundan qabaq bir raketim var, maşınım var. Anlamadım, xarab olub yolda. Mən gözləməliyəm zavodda, sən gələsən, nə edəsən bunu? Bunun müddəti qutarıb atıq, qarantiya müddəti aradan qalxıb. Amma indiki halda Belarusiyada mütəxəssislərin çağırılması İlham Seydəliyevin etirafına görə sadəcə lisens almaq üçün olub. Bu da mənə başqa bir mütəxəssis, Səbub bəy, sizdən sonra bunu geniş elədilər. Müdafiə Nazirində yüksək vəzifə tutmuş bir yoldaş. Hansı bu işlər əla bilir. Dedi, onun məlum, o işlər hamısı pul mənimsəmək üçün quraşdırılma şeydən lisensiya, nəzar, kimə lisensiya lazımdır? Bizim texnikanı təmir edəməli adam təmirat müddətində, zavod satıcıdır, o eləməlidir. Heç kəs ona müdaxilə bilməz. O müddətin kənarda isə bizim özümüzün mütəxəssislərimiz var. Bunlar instruktor, bunlar diplomu var, nə lisensiya? Lisensiyanı Azərbaycandan alırla bunlar. İstənilən adam lisensiyasını öz dövlətində o işdən məşğul olan təşkilatdan almalıdır. Belarusiya kimdir ki, mənə bir lisensiya verə ki, sən bunu elə. O özəl deyim məhsul ola bilsin ki, Belarusiyanın həmin zavodunun burada filalı kimi fəaliyyə göstərsin, nümayəndəliyi kimi fəaliyyə göstərsin. Hə, onda Belarusiya zavodu kim özləri bilərlər, buna bir icazə verəcək, lisensiya verir, bu da öz işidir. Bunun müdafiə nazirə nə adiyyatı var? Məqsəd sadəcə olaraq pul silməkdir, məsələn. Özdə adi məbləq yox. Milyonlardan söhbət gedir, dostlar. Milyonlardan.